Goranboyda bacı və qardaş qətlə yetirilib. Dəhşətli hadisə rayonun Qara Süleymanlı kəndində baş verib. Belə ki, yaxınlarına 52 yaşlı Pərviz Namazovun və bacısı 62 yaşlı Səlmi Namazovanın torpaq sahəsində öldürüldüyü bildirilib. Onların cansız bədəni hadisə yerində aşkarlanıb. Qətli törədən şəxs isə mərhumların həmkəndliləri 57 yaşlı İlham Haqverdiyev olub. Onun hadisəni torpaq mübahisəsinə görə törətdiyi bildirilib. İlkin məlumata görə tərəflər arasında əvvəlcədən də ədavət olub. Qətlə yetirilən və hadisəni törətməkdə şübhəli bilinən şəxslərin qohumluq əlaqələri var. Buyurun, öz təqdim edin. Yahya Bəhrul Müsiroğlu. Bu hadisədə nə iş, nə bilirsiniz? Bu hadisədə nə deyim, qadan alım, şey, bu bey qapıldan eşitdiyim, elə kəndin arasında idim. Götdük deyəndə bu torpaq haqqı hesabıdır. Bunların da həmişədən var idi belə ki, də bir-birinin münaqişə sporları var idi də bir-birinlər. O torpaq işləri məhkəmədə idi. Saat neçədə torpaq hadisəsi? Təxmini mən belə bilirəm ki, 5-6 radələrində, dəqiq təmirlərdə. Və siz nə bildiniz? Mən elə bilirəm ki, elə bax o məhrumların şey, xalası oğuldan mən dostlar, qohum, hamımız qohumuq bir-birimizə. Bu kətdə hamımız bir-birimizə qohumuq. O zəng elə ki, deyirlər Göranın qırağında eləmiş ki, sahədə meyit var, meyit tapılıb. Heç o da bilmir ki, öz xalası uşaqlardır. Hə. Yürü, bax, hadi tərpəndi, getir, gör, belə bu hadisə baş verir. Və necə qətlə yetirir, nə ilə vurur? Deyilənə görə bıçaqla vurur. Sözü gedən şəxslərin meyidləri Goranboy rayon xəstəxanasının morquna gətirilib. Goranboy rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən İlham Haqverdiyev isə saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb, istintaq davam etdirilir. Mirqəmər Məsimova, İlham Əhmədov, Səs TV, Goranboy.